Sumqayıt şəhərində üçüncü doza vaksinlərin vurulması davam etdirilir. Bir nömrəli Ailə Sağlamlıq Mərkəzinin rəhbəri Təranə Mansurova booster dozanın əhəmiyyətindən danışıb. Koronavirus infeksiyasına qarşı aparılan ən effektiv mübarizə tədbirlərindən biri peyvənd olunmadır. Sumqayıt şəhərində də yanvar ayından başlayaraq koronavirus infeksiyasına qarşı mübarizə məqsədi ilə vaksinasiya prosesinə başlanılmışdır. 2021-ci il yanvar ayının 19-undan başlayaraq bir nömrəli Ailə Sağlamlıq Mərkəzində 35 mindən çox əhaliyə birinci doza, 34 mindən çox əhaliyə isə ikinci doza vaksin olunmuşdur. Son vaxtlar koronavirusun yeni ştamlarının, delta ştamının yaranmasından sonra bir çox ölkələrdə olduğu kimi Azərbaycanda da üçüncü dozanın, yəni booster dozanın vurulması tövsiyə olunur. Booster doza adından göründüyü kimi qüvvətləndirici deməkdir. Məlumdur ki, hər iki doza vaksin alan şəxslərdə 6 aydan sonra orqanizmin xəstəliyə qarşı immuniteti zəifləyir. Ona görə də birinci dozadan 6 ay sonra, ikinci dozadan 5 ay sonra üçüncü doza vurulmalıdır. Bunda da məqsəd orqanizmin immunitetini gücləndirməkdir. Üçüncü doza 18 yaşdan yuxarı bütün əhaliyə məsləhət görülür. Əsasən tez-tez xəstələnən şəxslərə, immun sistemi zəif olan, risk qrupundan olan əhali üçüncü doza, booster dozanı almalıdır. İndiyənə qədər bir nömrəli Ailə Sağlamlıq Mərkəzində 1500-dən çox əhaliyə üçüncü doza, booster doza vurulmuşdur. Diqqətə çatdıraq ki, koronavirusun daha yoluxucu delta ştammının gündəmdə olması, virusla daha ciddi mübarizə aparılmasını zərur edir. İkinci doza vaksin almış hər bir vətəndaş booster dozanı mütləq qəbul etməlidir. Bu, həm özümüzün, həm də ətrafımızdakı insanların sağlamlığı üçün vacib addımdır. Qeyd edək ki, üçüncü doza üçün Azərbaycanda təsdiq olunan bütün vaksinlər istifadə oluna bilər. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.